6 tane oğlan uşağı da hamısı da əsker gidecek. Yaxşı, mənim ehtiyacımın mı hesablıyorum? Bəs mən 11 baş külbək 200 manat mənim pensiyamla bunlar nə fərq dolansın? Kefimdən gətirməmişəm. Bibi adınız necə oldu? Əliyə Vəsbət, Şamaxı rayonundan gəlmişəm. Son dönemdə sosial şəbəkələrdə və mediada Dövlət Sosial Müdafiə Fondu Sahil Babayev ünvanına şikayətlər olunur. Bu şikayətlərin əsas mövzusu isə əlilliklə bağlı olan pensiyaların kəsilməsidir. Son belə şikayət sosial şəbəkələrdə, o cümlədən YouTube platformasında trend olan və son günlərin ən çox izlənilən videosu olan Şamaxı sakini Əsbət Əliyevadan gəlib. Onun iddialarına görə Dövlət Sosial Müdafiə Fondunda və rayon yerli icra orqanlarında şikayətlərinə baxılmayıb və son çarə olaraq özünə məxsus avtomobili Sumqayıt maşın bazarında satışa çıxarıb. Şamaxı sakini Əsbət Əliyevanın şikayətini sizlərə təqdim edirik. Bax, gətirmisiniz, bugün bir rus avtomobili satırsınız, satışa çıxartmışsınız. Satıram. Neçənci ilin buraxılışıdır? 2003. Aha, neçəyə deyirsiniz bazarda bugün? Altına əgər alan olsa 7-yə deyirim. Belə 7 olmayacaq, razılaşacaq. Məcburam ki, torpağı ayağımdan çıxardım ki, bunları sosial alın. Mən maşını kefdən satmaram. Əlimdə maşın etdə azarım olurdu, bazarım olurdu. Özdə öz ayağımda. 6 dənə nəvəm var, hamısı da baba. Maşallah, bu 5-ci nəvəmdir, bax. Ördək balası kimi ucudan tutmak. Ancak mecbur oldum Sahil Babayev'i 64 yerden ödüm, ben maşını sattım. Bir torpağım var ayağımda. Oğlum ikinci elin kuruptu, pensiyası kesildi. Balalarına sosyal verim. Vaatlar elinler ki, ben maşını satayım, sonra buradan prinsen tapıyordu kabağını. Palat kalan, gedem yığılam oraya. Neçə yaşınız var? Benim 55. ilim, bilmirəm ben. Pensiya alırsınız? 200 manat pul aldım. Prinsentin Allah canını sağ olasın. Şamaxı'ya gelende ailesi de benimle görüşür, öz de. Oturanda da ekran görürsün, der ki, incinme önü halini. İncinmemek neydi bu diye bu da. İranda gelirsen, İran'ın rehberi bakmıyor. Karabülüs var, karabülüs cigarrını yapıştı. Allah aşkına hiç karnım da ağırmış ki, derman atan. Şimdi bunun kıymeti ne olacak? Alıcıya yetkin. Eğer alan o seylesen, 6800. 6800 ma. Bakacak da insafa. Kıymeti nedir bu? 7 diyelim de. 23. 11 baş kuvvet bir maşına bakıldı, mecbur karşısında kaldım. Az olsa sen takım o minnettarımı bildirsin ki vereyim bire. Çünkü bir lütfen rehberler de bir utanma. Əlaqə nömrəsi qeyd eləyin alıcılarımız üçün. 51-544-641-54. 61-54. Özüm de Şamaxı rayonundan gelmişim. Ancak papağı değil, kimin pulu var ona bak. Şamaxıda rehberler bakarım. Sen maşın satın. Maşın satın, çekimini satın. Yardım başla.